Necə deyərlər, sağlam bədəndə sağlam ruh var. Elə idman həyatının təbliği məqsədilə ən son standartlara uyğun idman zallarının sayı artmaqdadır. Bugün onların sırasına daha biri Yasamal rayonunda My Class Fitness və Spa mərkəzi əlavə olundu. İş saatları olacaq səhər 6-dan axşam 12-yə kimi. Yani istənilən vaxt, istənilən sakin idmançı gələ bilərlər. Nə cür mən futbolda öz işimdə məsuliyyətliyəm, eyni ilə də burada o məsuliyyəti hiss elədim. Mərkəzə gələnlər tanınmış idmançıları da burada görə biləcəklər. Qarabağ futbol klubunun futbolçularını da həmçinin. Sizi görmək istəyən bura gələ bilər. Bizi görmək istəyən 6-cı günlər 100% burada olsun inşallah. Üzgüçülük hovuzları isə ilin 4 fəslində də istifadə olunacaq. Mərkəzin parkingində eyni anda 50 avtomobil üçün nəzərdə tutulmuş yer var. Avtomobil saxlamaq isə ödənişsizdir. Xanlar Mehdiyev, İlqar Abdullayev, İTV Xəbər.